erken yine keçe yatarlar sözüne. Ha düzdür. Xeyir dua ver cavanlara. Ana kızına taht, ata kızına baht verer. Ol galar köz olar. Kız galar söz olar. Kızı verersen, özüne oğul kazanarsan. Beş parmağın, beşi de bir olabilmez. Adamın adı çıkınca canı sayar. Oho var dağa mı indirer? Oha var dağdan indirer. Sabrele, halva pişer, ey qora senden. Beslesen, atlas olar, tut yarpağından. Salar yaxşı deyib. Keçme namert körpüsünden. Qoy aparsın, çel səni. Elə belə işlər, ay bala. Cidanı çuvalda gizlətmək olmaz. Doğru söz acı olar. Sənə güvəndikim dağlar, sənə də qar yağarmış. Keçinə güzəşt deyənlər oğul. Sılanmışsın ya, sən nə qorxsın? Qaradan artıq boyaq olmaz. Nə yoğurdun, nə yaxdın, hazırca kət aldın. Atalar yaxşı deyib ki, çörek keseni hiç kılıç da kese bilmez. İgid odur her əzaba qatlana. İgid odur attan düşə, attana. Bir yandan bağlayan, bir yandan açar deyiblər. Necə deyərlərə eləli var, əldə üzü. Sən də bil ki, torpağın yurt vətən olması üçün iki şərt lazımdır. Bir odur ki, bu torpağı gərək ki, becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Əgər torpağı əkib becərmədin, qorumağa dəyməz. Torpağı qoruya bilmədin, əkib becərməyə dəyməz.